Azərbaycan Almaniya üçün Qafqazda ən mühüm ticarət tərəfdaşıdır. Bu fikri Almaniya Xarici İşlər Nazirliyinin Şərqi Avropa, Qafqaz və Orta Asiya üzrə ofisinin rəhbəri Matias Lütenberg Twitter hesabında yazıb. O qeyd edib ki, Almaniya Azərbaycan iqtisadiyyatının şaxələndirilməsinə kömək edir. 30 il əvvəl Almaniya və Azərbaycan arasında diplomatik əlaqələr qurulub və bu da dərin əlaqələrə zəmin yaradıb. Bu müddət ərzində Azərbaycan Avropa İttifaqına yaxınlaşıb. Azərbaycan və Almaniya arasında diplomatik əlaqələrin 30 illiyi ilə bağlı Azərbaycan Xarici İşlər Nazirliyi də Twitter səhifəsində paylaşım edib. Paylaşımda qarşılıqlı əməkdaşlığın dinamik inkişaf yolu keçdiyi diqqətə çatdırılıb. Azərbaycan Almaniya əməkdaşlığının daha da mükəmməllənməsini gözləyirik deyə paylaşımda qeyd olunub.